Almanya'nın Frankfurt şəhərində İsrail bayrağı bələdiyyə binasından oğurlandı. RTV xəbər verir ki, bu barədə TASRU saytı paylaşım edib. Gecə naməlum şəxslər tərəfindən Frankfurt am Main bələdiyyə binasından İsrail bayrağı bir neçə şəxs tərəfindən oğurlanıb. Bu barədə yerli polis məlumat verib. Şahidlərin ifadələrinə görə 10 nəfərlik bir qrup bələdiyyə binasının eyvanından asılmış İsrail bayrağına çatmaq üçün skamyalardan istifadə ediblər. Onlardan biri baş verənləri kameraya çəkib. Nəticədə mütəşəkkil dəstə aradan çıxaraq bayrağı özləri ilə götürüblər. Məsələ ilə bağlı yerli polis orqanları istintaqa başlayıb.